10 milyon şəxs özdə hamısında təbii ki artıq komfortu öyrənmiş Rusiya vətəndaşı birdən-birə işsiz qaldı. Putinin bu müharibədən qazancı budur. Yəni 12-15 min, mən əminliklə 13-13.500 deyirəm. Deməli Rus əskərləri burada məhv oldu və iqtisadiyyat və Rusiyanın dağılması demək bu... Rusiyanın parçalanması labüddür. Bu sözləri Qubadlının keçmiş icra başçısı, hazırda Ukraynanın Zabitlər Birliyinin rəhbərliyində təmsil olunan ictimai xadim Elxan Nuriyev, Kanal 13-ün efirində yayınlanan Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı vasitəsilə qonaq olarkən bildirib. Stat, Rusiyanın parçalanması öz daxilində də artıq gündəlik söhbətlərə çevrilib. Ona görə də hər gün Rusiyadan yüzlərlə, minlərlə şəxsi təyyarələr, dövlət təyyarələri uçur, qaçır, Gürcüstana qədər gedirlər. Ermənistan, Türkiyə, Dubaya gedirlər. Statın sonu. Soydaşımız həmçinin Rusiyada 10 milyon iş yerinin itirildiyini bildirib. O, bir çox avtomobil şirkətlərinin sanksiyalara qoşulması səbəbiylə servislərin bağlandığını, dünyanın bütün aparıcı korporasiyalarının bir gündə Rusiya bazarından çıxdığını əlavə edib. Stat, 10 milyon komfortu öyrənmiş Rus vətəndaşı birdən-birə işsiz qaldı. Putinin bu müharibədən qazancı budur. Mən əminliklə 13.500 deyirəm. 13.500 Rus əskəri burada məhv oldu. Rusiya iqtisadiyyatının çöküşü və Rusiyanın dağılması qaçınılmazdır. Mənim və dostlarımın gəldiyimiz qənaət budur ki, təxminən may ayında Rusiyanın idarəçiliyində böyük problemlər yaranacaq. Statın sonu. Və Rusiyanın parçalanması labüddür. Artıq bu, necə deyirlər, artıq bu gündəlik mövzuların söhbətidir. Həm Rusiya daxilində də artıq bu gündəlik söhbətlərin mövzusuna çevrilir. Ona görə yüzlərlə, minlərlə hər gün Rusiyadan şəxsi təyyarələr, dövlət təyyarələri uçur, qaçır, Gürcüstana qədər gedirlər, Azərbaycana bilmirəm. Ermənistana qaçan kim, Türkiyə, Dubay, kimin nəyi var? Çünki Rusiyanın həm o iqtisadi kollaps gözləyir. Bugün bilirsiniz neçə oldu rubl? Rüfət bəy, bilirsiniz rubl neçədir bugün? Bugün baxmamışam orada. 190 rubl. 1 dollar 190 rubl idi mən görəndə günü. Dəhşət olacaq. 30% də komissiyonu verirsən. 30% də onun eləyir 57 rubl. İlxan bəy, yeri gəlmişkən izləyici, hələ, də yazıb bununla bağlı. İzləyici də yazıb deməli bu Bidenin açıqlaması oldu saatlar öncə. Rusiyaya embargonun tətbiq olunması ilə bağlı. Murad Əli Məmmədli yazıb. Import, bəli. Import, neft qaz məhsulları. Bəli, bilirik. Neft qaz. Bu 12 milyardlıqla yardım paketini açıqladı. Bəli, çox təşəkkür edir izləyiciyə, xatırlatdı mənim. Sual verəcəkdim bundan bağlı. Necə düşünürsünüz? Bugün dollar Rusiyada 190 rubldirsə, zaten belədir. Müharibə aparan ölkədə. Bu sualı inşallah axşam başqana verərik, Qurban Qubat bəyə. Bəli, bizim analitik güclü mütəxəssis odur. Əlbəttə ki, kollapsa gedir. Siz təsəvvür edirsiniz, 10 milyon iş yeri itirilib Rusiyada. Bilirsiniz nəyə görə? BMW getdi, Mercedes getdi, Volkswagen getdi. Orada bilirsiniz də yığılırdılar, müəyyən təmir yerləri var idi, servislər var idi bütün vilayət mərkəzlərində, böyük şəhərlərdə, nəmlələr. Dünyanın bütün aparıcı korporasiyaları Rusiyada bir gün içində çıxdı. 10 milyon şəxs, özdə hamısı da təbii ki artıq komfortu öyrənmiş Rusiya vətəndaşı birdən-birə işsiz qaldı. Putinin bu müharibədən qazancı budur. Yəni 12-15 min, mən əminliklə 13-13.500 deyirəm. Deməli, Rus əskərləri burada məhv oldu və iqtisadiyyat və Rusiyanın dağılması demək bu labüt yox, necə deyirlər ona? Qaçılmazdır. Yəni bizim dediyimizdə qaçılmaz bir prosesdir. Amma hansı formada olacaq? Necə baş verəcək? Mən öz ağlımla, dostlarımızla belə gəldiyimiz qənaət budur ki, təxminən may ayında Rusiyanın idarə edilməsində, idarəçiliyində böyük problemlər yaranacaq.